Star Life'da bu həftə. Rasim Balayev hansı təklifdən imtina elədi? Ondan sonra çör-çörəyimi yeyib oturaram öyrə. Aygün Kazımova qızının klip təqdimatına niyə gəlmədi? Yəni ki... Nəvəm ürgəzimə, balaca nəvəm. Murat Yıldırım Bakıya gəldi. Bu hafta Star Life'dayım. Bunların ruhları məndən əl çəkmir, mən neyim? Söyləyəm, əzim, məndən inciməsən. Məni balamdan ayırmayın. Hər dəfə özüm baxanda dağılıram. Niyam Səlami hansı türk müğənnisi ilə konsert verəcək? Ekskluziv məni ona hədiyə elirlər. Ürək sözümü deyirəm, bax, Xəzər kanalına.